Tiama Kids mərkəzinin özelliklerinden biri de oldu ki, her ayın sonunda bizde açıq dərslər olur ve her uşağın adına xüsusi qovluqlar ayrılıb, portfolyolar var. Her uşağın ders keçdiyi müddətdə hemen portfolyoda yerleştirilir. Onun testleri, el işleri ve ona ait olan bütün vesayetler portfolyo şeklinde ayın sonunda valideynlere təqdim olur ve valideyn uşağının fəaliyyətindən orada tanış olur. Bundan başqa ümumiyyətlə bizde kursu bitirən bütün tələbələrə tələbələri imtihan edərək sertifikat təqdim edirik. Həmin sertifikatla yanaşı uşaqların il ərzində, gəldiyi müddət ərzində bütün fəaliyyətini əks etdirən xüsusi elektron vəsait təqdim edirik valideynlərə. Təqdim olunan bu elektron vəsaitlər uşaqların kursa gəldiyi müddətdə bütün fəaliyyətini əks etdirmiş olur və valideynlər həmin fəaliyyətlə yaxından tanış ola bilirlər.